Yeni ilin gəlişinə bir həftə vaxt qalıb. Bayramı bölgələrdə, eləcə də xarici ölkələrdə keçirmək istəyənlər artıq səyahət planlarını qurublar. İl sonu Azərbaycan vətəndaşları ən çox hansı ölkələrə səfər edəcəklər? Tur paketlərin qiyməti hazırda neçədir? Bölgə otelləri turistləri qarşılamağa hazırdırmı? Bayramı oteldə qeyd etmək istəyən turistə bu neçəyə başa gəlir? Ətraflı Qarşıdan gələn yaşıl əjdaha ilini evində qeyd etməyə hazırlaşanlarla yanaşı səyahət planı quranlar da az deyil. Kimisi bölgələrə, kimisi xarici ölkələrə səfər etməyi düşünür. Bəs bölgə otelləri turistləri qarşılamağa hazırdırmı? Qiymətlər necədir? Məsələn, yeni il gecəsini Qubadakı bir oteldə keçirmək turistə neçəyə başa gələcək? Otelimizdə 2 nəfər üçün bir gecəsi 340 manat, həmçinin 2 gecəsi 410 manat təşkil edir. Həmin qiymətə daxildir. Gündə 3 dəfə qidalanma, spa xidmətləri, spa xidmətlərinə daxildir. Türk hamamı, sauna, masaj və həmçinin yeni il gecəsi möhtəşəm qala gecəsi. Bayramda insanlar əsasən qar yağan rayonlara, Qusar, Qəbələ, Şamaxı, Şəki, Qax və Zakatalaya üz tuturlar. Burada turistlərə hər qiymətə tur paketlər təklif edilir. Qonaqlar istəsələr oteldə gecəliyə, istəsələr sadəcə yeni ilin gəlişini qeyd edə bilərlər. Bizdə qala gecəsi var, 31-i. Deməli, Bakıdan müğənnilərimiz var. Bütün heyət yəni Bakıdandır, demək olar ki. Şov proqram var. Sonra mən sizə deyim, yemək daxil 72 manatdır adam başı. Oteldə qiymətlər 100 manatdan başlayır, səhər yeməyi daxil. Qala gecəsi isə fərqli qiymətlərdir. 9 nəfərlik masalardır. Şov proqram daxil. 2024-cü ili Azərbaycanda qarşılamağa hazırlaşan əcnəbilərin sayı da az deyil. Rusiya, Türkiyə, Səudiyyə Ərəbistanı, Hindistan, Pakistan və bəzi Avropa ölkələrindən həm paytaxt Bakıya, həm də Dağ Xizəh bölgələrinə tur paketlər alınıb. Yeni ili xaricdə keçirmək istəyən Azərbaycanlı turistlərə gəlincə, hər il olduğu kimi bu ildə əsas tur paketlər Türkiyəyə satılıb. Bununla yanaşı, vizasız ölkələrə həvəs göstərənlər də çoxdur. Bunlar Montenegro ola bilər, vizası daha asan ölkələr də var. Məsələn, Misirə gedir insanlar, Şərməl-Şeyxə gedirlər, orada viza əldə etmək çox asan başa gəlir. Birləşmiş Ərəb Əmirlikləri, Dubai, Abu Dhabi bu istiqamətlər də insanlar tərəfindən maraqla qarşılanır və yeni istiqamətlər də var artıq. Şri Lanka, Maldiv, bu istiqamətlərə də insanlar, yəni vətəndaşlarımız daha çox maraq göstərirlər. Çünki burada da tur paketlərin satışı, hazır satışı var. Xarici ölkə tur paketlərinə təyyarə bileti, oteldə gecələmə, səhər yeməyi, transfer və tibbi sığorta daxildir. Qiymətlər ölkədən asılı olaraq dəyişir. Məsələn, ən ucuz tur paket qonşu Gürcüstanadır. Burada 3 gecə oteldə qalmaq, hər şey daxil bir nəfər üçün təxminən 500 dollardan başlayır. Azərbaycanlı turistlərin bu il maraq göstərdiyi yerlərdən biri də Şaxta Babanın vətəni hesab olunan Laplandiyadır. Bəs bura tur paketlərin qiyməti neçəyədir? Laplandiya 2 nəfərli təqribi başlayır 4700 avrodan. Otellər çox sürətdə alındığından çox az sayda otellərdə yer var. Hazır viza yoxdursa, viza prosesi çətinlik törədəcək. Çünki 3 həftə proses çəkir viza. Litva səfirliyindən alınır. Əvvəlcədən müraciət edənlər yararlanıblar, yəni Laplandiya turları eləmişik bu il. Nağıllar aləmini xatırladan Laplandiya əyaləti Finlandiya ərazisində yerləşir. Ən məşhur bölgəsi Rovaniemi şəhəri yaxınlığındakı qədim Santa Claus kəndidir. Hər il Milad bayramı və Yeni il ərəfəsində bura minlərlə turist axışır. Dünyanın hər yerindən Santa Claus'a gələn məktublar da burada poçt xidmətində toplanır. Ülviyə Sabirqızı, Cəfər Talıb, Hacı Ömər İsayev, Farid Cəlloğlu, İqtisadi Zona.